Partiyaya herkes öz könlüyle, öz vicdanıyla, öz kalbiyle gelmelidir. Ve bugün bir daha o vaxt bu milli maraqları her şeyden üstün tutan 91'leri qeyd etmək istəyirəm. Onların fəaliyyətini yüksək qiymətləndirirəm. Onları Azərbaycan xalqı unutmamalıdır. Əziz və hörmətli televiziya tamaşaçıları, əziz vəfalı dostlarımız, iki sahilin sahillərində yenə də siyasət və həyat verilişinə başlayırıq. Çünki bizim həyatımızı siyasətsiz, siyasəti isə tanınmış, görkəmli adamlarsız təsəvvür etmək heç vaxt mümkün olmayıb. Bugünkü qonağımız ilk dəfədir ki, bu verilişlərdə iştirak edir. O, ömrünün ən məhsuldar, müdürüş bir çağındadır. Tanınmış həm ictimai siyasi xadim, həm də adlı-sanlı yazısı, publisisti. Loğman Rəşidzadə. O, 1993-cü illərdə oradan üzübəri 7 il sərasər Azərbaycan Respublikasının prezidentinin administrasiyasında bilavasitə mətbuata bir tərəfdən desək rəhbərlik etmiş, həm də mətbuatın içində öz sözünü, halal, düz sözünü söyləmiş və necə deyərlər, dövlət maraqlarını həmişə hər şeydən uza tutaraq qələmini işlətmişdir. Noğma müəllim, studiyamıza xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm dəvətinizə görə. Çox sağ olun, minnətdaram. Siz də sağ olun. Mənim yadıma gəlir ki, biz bayaq studiya gəlməmişdən əvvəl ilə ikimiz də razılığa gəldik ki, yəni əvvəlcədən hazırlaşmamış, o idmansların söz olmasın, razminka dırnaq arası eləməmiş, təbii olsun deyə dinləyicilərə, izləyicilərə, tamaşaçılara daha çox xoş gəlsin deyə elə birbaşa necə var səmimi danışacaq. Yadıma gəlir ki, 93-cü illərdən üzübəri siz Prezident Administrasiyasında həm mətbuata yön göstərmiş, həm o vaxtki hədiyan adamların dövlətimizə qarşı, bəzi adam insanlarımıza qarşı hədiyan sözlər söyləyən o müxalifətçilərə, yəni o o mənada ki, qərəzli müxalifətçilərə qarşı böyük işlər görürdünüz. Düz 7 il az deyir və bütün mətbu orqanlarında sizin dəsti xəttiniz, nəfəsiniz hiss olunurdu. 93-cü illərdə həm də təlatümlərlə dolu idi, çox qarmaqarışıqlıq idi, yön, axar, baxar tam hələ aydın olmamışdı. Necə deyərlər, ən ağır günlərdə siz Ulu Öndərin rəhbərliyi altında işləmişsiniz uzun illər. O illərə biraz qayıdaq, o tamaşaçılarımız üçün də maraqlı olacaq. Çünki sizdə elə, necə deyərlər, dırnaq arası desək, sirlər var, elə söhbətlər var ki, o heç kim bilmir. Çox sağ olun, Tahir müəllim. Sualınıza görə maraqlı sualdır, mənim taleyimlə bağlı sualdır. Və dolayısıyla həm də sizin dövlətçiliyimizin taleyi ilə bağlı sualdır. Mən o vaxt, sizin də xatirinizdə biz bir yerdə işləyirdik. O vaxt Komünist Partiyası dağıldı, Mərkəzi Komitə. Mərkəzi Komitə, Ayaz Mütəllibovun dövründə paralel prezident aparatı, Mərkəzi Komitə paralel fəaliyyət göstərirdi. Amma yəni perspektiv yox idi, partiyanın perspektivində. Jurnal bağlandı, Kənd Həyatı jurnalında biz işləyirdik. Əbənin bazasında qəzet açıldı, nə oldu? Yəni o proseslər getdi, amma
nəticələr yox idi. Nəysə, ulu öndərimiz Heydər Əliyev ikinci dəfə hakimiyyətə qayıdanda o heç nəyi unutmur. O, yəni, pisliyə də yaxşılıq eləyir bəzən. Bəzən pisliyə eləyənlərə də yaxşılıq eləyir. Mənim detallar var, mənim xatirimdədir, gözümün qabağındadır, ona qarşı pisliyə eləyənlərə uzun müddət işdə saxladı, işdən çıxartmadı. Sonra bu hakimiyyətə gələndən sonra mən gözüm də gözlənilmədən mən dəvət aldım oradan. Seçkilər təzə olmuşdu, aktyor ayında seçkilər, amma may ayında məni dəvət elədilər. Və dedilər, prezident deyib ki, gəlsin hərəli mətbuat xidmətində işləsin, sonra baxarıq. Mən də orada qeyd elədiyiniz kimi təlatümlü dövrüdür, çox çətin dövrüdür. Və orada o dövrdə dostla düşməni ayırmaq olmurdu. Elə o içimizdə olan düşmənlər kifayət idi. Kənar düşmənlər lazım deyildi. Yəni, o ağacı qurd içindən yiyən kimi içərdən yeyirdilər hakimiyyəti. İçərdən Heydər Əliyev istəməyənlər çox idi o. Düzdür, onun ətrafında sağlam qüvvələr birləşmişdi. Amma istəməyənlər də çox idi. Keçmiş kommunistlərdən də var idi, cəbhəçilərdən də var idi. Güclü şəxsiyyət bəzən heç kimə çox adama sərf eləmir. Onlar öz işlərini görə bilmirlər. O bulanıq suda balıq tutanlar, o balığı tuta bilmirlər. O dövrdə də ulu önlərimiz hakimiyyəti əsasən ideoloji sahədə, qəzetlə idarə edirdi. Qəzetlərdə məqalələrlə, yəni düşmənlərinə qarşı ideoloji baskılarla, filanlarla və elə mənzərələr yaranırdı ki, bir məqalə ilə bir ordunun işini görmək olurdu. Və bunu da biz təşkil edirdik. Məsələn, Bişkek protokolu bağlananda o atəşkəs, onda bizə lazım idi atəşkəs. Çoğalan bütün hamı durdu ki, biz məğlubiyyətə gedirik, düşündü belə radikal cəbhəçilər filan başladılar ittiham eləməyə ki, nə atəşkəs gedib Yerevana çıxmalıyıb filan. Amma mövcud şərait, mövcud o ictimai siyasi vəziyyət elə idi ki, ordu yox idi. Vəsait yox idi. Heydər Əliyev gələnə qədər artıq verilmişdir torpaqlar. Və müvəqqəti də olsa nəfəs dərimi lazımdır. Hazırlıq üçün, yeni bir güc toplamaq üçün, bir toparlanmaq üçün bir şərait lazımdır. Ona görə mən o vaxt bir yazı yazdım, töksə, kəssə hər kəs kəsilən qan izini. Hüseyin Cavidin o misyası. Və orada Bişkek protokolunu mən günün vacib əhəmiyyətli məsələsi kimi qeyd elədim. Ondan o vaxt özü mənə dedi ki, sən düzgün mövqe tutdun orada, o məsələdə sən düzgün mövqe tutdun. Və orada mənə qarşı çox təzyiqlər oldu, başqa... Hələ deyirlər, bir də işdən çıxarılmışsınız orada, sonra yenə Heydər Əliyev qaytarıb siz yerinə, elə bir şey olur? Mən orada iki dəfə işdən çıxarıldım, iki dəfə. Üçüncü dəfə də hazırlaşdılar çıxarmağa. Amma ulu öndərimiz, yəni hər dəfə 2-3 gün gedib oturdum evdə, mənə qaytarırdı ki, belə nəsə, belə şeylər olub. Amma mən onun təcrübəsindən çox şeylər öyrəndim. Böyük məktəb keçdi. Böyük məktəbdir, böyük məktəbdir. O adı bir baxışı ilə, adı bir jesti ilə çox şeyləri deyirdi. Adı bir danışmayanda da, məsələn, 94-cü ildəki hadisələr, 94-cü ildəki sentyabrın 20-sində neft müqavilələri, əsli müqavilələri bağlandı. Ondan sonra başlandı Surət Hüseynov, sonra Rövşən Amonçular, bunlar ona qarşı birləşdilər. O çox axır dövrüdür. O dövrdə özü də narahat idi, bəlkə narahat idi. Saat 12, gecə saat 12-də xalqa müraciət elədi. Onda Azərbaycan televiziyasından gəlib qurdular, operatorlar qurdular, mikrofonları filanı. O gəldi, otaqdan keçdi, böyük otaqda qurulmuşdu. Bulacaq otaqdan keçdi böyük otağa. Gəldi, bir nəzər yetirdi, kim var burada? Belə bir tənhalıq hissi ilə. Can, dəhşətdir. İnsandır da, bu da insandır. Tənhalıq hissi ilə baxdı. Birdən Səlahəddin Quliyev, bizim
İşte orada o da oradaydı. Biz ikimiz idik. Bizə Bəylər Əyyubov dayanmışdı. Səlahəddin qəfil hönkürməyə başladı. Onun əzvayını hiss elədi, əhval rüyasını hiss elədi. Mən onun qoluna tutdum, biraz ki, sakit ol. Sakit ol. O elə bil ki, Ulu Öndərimiz elə bir hiss elədi bunu. Gəldi, oturdu, pencərənin axasını böyle özünü düzəltdi. Başlayın. Rəcəsindən, yəni orada artıq o Heydər Əliyevdir. Aynən, cəsarət, qətiyyətlə başlayın. Və həmin gün Prezident aparatının qabağına bütün xalq yığışdı. Bütün bölgələrdən gəlib yığışdılar. Bakı kətlərindən, hamı Heydər Əliyev müdafilədi, hamı onu alqışladı, hamı onu böyük bir rəhbər kimi arxasında durduğunu etiraf elədi. O mitinglər çox böyük etiraf idi, xalq etiraf idi. Xalqın ona olan məhəbbətini sübut edir. Böyük məhəbbətin, böyük izdihamı. Hə, böyük izdihamı. Belə, yəni, belə xatirələr çoxdur, danışmaqla qutaran deyil. Heç kəsin bilmədiyi şeylər. Hə, bəzi şeylər var, heç onu indi deməyə də mümkün deyil, heç deməyə ehtiyacadır. O, Heydər Əliyevə bir dəfə sual verdilər ki, siz niyə avtobiografik bir əsər yazmırsınız? Tərcümə hal. O gülə-gülə dedi ki, mən onu yazsam dünya dağılar. Dünya dəyişər. O çünki o sirrləri özü ilə apardı. O çünki elə sirrlər vardı ki, onu demək olmur. Onu ictimailəşdirmək olmur. Böyük şəxsiyyətlərin açılmayan böyük sirrləri. Amma bütün o sirrlərin içində, arxasında ancaq Azərbaycan xalqının taliyi, gələcəyi, xoşbəxtliyi yaşayırdı. Heydər Əliyev Azərbaycançılıq ikinci gəlişində 93-cü ildə Azərbaycançılıq ideyasını qabartdı. Bu Azərbaycan xalqının xilasıdır. Bu Azərbaycan xalqı indi milli etniklər yaşayır Azərbaycanda. Amma multikulturalizm əsasını Heydər Əliyev qoydu. Azərbaycançılıq ideyası ilə. Yəni hər bir xalq paritet qaydada yəni birləşib milləti yaradır. Azərbaycan xalqını yaradır. Ləzicilər, Talışlar, Udinlər, Türklər, Yahudilər. Lahızlar. Bugün hiss olunmur Azərbaycanda bu cür etniklər var. Onlar hər cür şəraiti yaradıla bilir. Möhtərəm Prezidentimiz İlham Əliyev həmişə deyir ki, multikulturalizm Azərbaycanın həyat tərzi və dövlət siyasətidir. Bu Heydər Əliyevdən başlanıb gələn yoldur. Bugün İlham Əliyev onu son dərəcə bitkin şəkildə inkişaf elətdirir və beynəlxalq müstəvidə də o bunu qərarlaşdırır. Normal mənim, söz düşmüşsən, özü söz açdınız. Mən bilirəm ki, siz artıq multikulturalizm cəbhəsində hazırda çalışırsınız. Xarici Dillər Universitetində, eləmi? Bəli. O barədə də biraz danışardınız, orada nətər, qurulub işlər, necədir? Mən bilən, sizin rektor görkəmli akademik Kamal Abdullah da bu sahə üzrə məşğul oldu. Elə sözlü bağışdan kəsirəm. Bu Azərbaycan multikulturalizmin formalaşmasında praktik mənada Kamal Abdullahın rolu böyükdür. Kamal Abdullah dövlət müşaviri kimi yəni müəyyən müddət işlədi. O dövrdə nəzəri elmi ədəbiyyat formalaşdı. Və ideoloji baxış kimi, ideoloji o formula kimi multikulturalizm oturuşdu. Multikulturalizmdə dərsliklər yaradıldı. İndi dünyanın bir 30-a yaxın ölkəsində multikulturalizm fənləri tədris olunur. Aparıcı universitetlərdə bunlar. Hansı Kamal müəllimin xidmətlər. Kamal müəllim ideoloji cəhətdən İlham Əliyevin yəni qoyduğu ideyaları praktik qaydada həyata keçirtdi. Və bugün Azərbaycanın universitetlərində hamısında kafedralar var, multikulturalizm kafedrası. Multikulturalizm bir elm kimi formalaşıb, bir həyat tərzi kimi formalaşıb. Azərbaycanın multikulturalizmi nümunədir, bütün dünyada nümunədir və o nümunədən çox səmərəli şəkildə, çox məmnuniyyətlə istifadə olunur. Bu mənada Kamal müəllimin xidmətləri çox böyükdür. Kamal müəllim özü nəzəri cəhətdən, multikulturalizmin nəzəri əsaslarını qoyan məqalələri, kitabları var.
Məsələn, onun Ada Universitetində məruzələr toplusu kitab şəklində çap olunub. Dədə Qorqud və Azərbaycançılıq. Orada Azərbaycançılıq, multikulturalizm əlaqələri, bir-birini tamamlamağı, bir-birini elə bil ki, yaratması, bir-birini qoruması, bir-birini hifz eləməsi. Bunlar hamısı nəzəri cəhətdən əsaslandırıb, elmi cəhətdən. Çox böyük şeydir. Amma mən siz bayaq möhtərəm prezidentimiz, qalib və müzəffər ali baş komandanımız cənab İlham Əliyevin də adını çəkdiniz və həmin o multikulturalizmlə bağlı onunla sitat gətirdiniz. Multikulturalizm bu dəqiqə Azərbaycana əsasən və bugünkü Azərbaycana və gələcək Azərbaycana daha nələr verə bilər? Multikulturalizm Azərbaycanın xilası multikulturalizmdədir. Çünki etnik qruplar çoxdur Azərbaycanda. Malakanlardan tutmuş dedim də yahudilərə qədər, talışlar, bunlar da tatlı. Bunlar hər biri də hər birində spesifik cəhətləri var. Bunları bilirsiniz bir ideya ətrafında vətənçilik ideyası ətrafında multikulturalizm birləşdirir. Multikulturalizmin ideyaları bu insanları Azərbaycançılıq ideyası ətrafında birləşdirir. Multikultural dəyərlər elə Azərbaycançılığı doğurur. Yəni, Azərbaycanın perspektivdə gələcəyi birlikdədir. Bu millətlərin, etnik qrupların birliyi Azərbaycanın monolitliyini təşkil edir. Və Azərbaycan da gələcəyə monolit şəkildə getməlidir. Və Azərbaycanın gələcəyi də bundan çox asılıdır. İndi Müzəffər Ali Baş Komandanımız İlham Əliyevin dediyi kimi 44 günlük o Müzəffər müharibə dövründə də etnik qrupların hamısı bir yumruq kimi işlər. Və bir nöqtəyə vururlar. Orada heç fərqinə varılmadı bu hansı qrupdandır, hansı etnik azlıqdır. Bu bir Azərbaycanlı kimi döyüşdülər. Hamısı bunlar biz kritik momentdə dövlətin, millətin kritik anında bunlar üzə çıxır. Əgər müharibə döndə hələ bir tərəfə çəksəydi mən talışam, vuruşmuram. Amma ölənlərin çoxu şəhid olandan çoxu talışlardı. Ləzgilərdir. Aragunov. Ruslar da var. Aragunov şey nədir? Yahudi o tankçı, o birinci yerdə müharibə Qarabağ müharibəsi dövründə əlaç olub. Yəni bunlar hamısı faktdır. Bunlar hamısı ictimai motivasiyalardır. Multikulturalizm ictimai motivasiya doğurur. Sosial önəm verir. Yəni sosial yön verir şey cəmiyyətə və cəmiyyətdə birliyi təmin edir. Azərbaycanda bu çox vacibdir. Deməli, belə nəticəyə gəlirik ki, sizin çıxışınızdan belə nəticə hasil olur və çox uğurlu bir nəticə hasil olur ki, Ulu Öndər Heydər Əliyev tərəfindən əsası qoyulan multikulturalizm və Müzəffər Ali Başkomandan İlham Əliyevin dövründə daha da möhkəmlənən, şaxələnən multikulturalizm bizə cəbhədə qələbələr bəxş etdi. Elədimi? Bəli, bizi qələbələr apardı. Və həmin o qələbə mənə ilə gəlir ki, yenə də Azərbaycanı başqa qələbələrə aparacaq. Həm ideoloji sahədə, həm vətənin qorunmasında, torpaqlarımızın bütövlənməsində və başqa sahələrdə. Noğma müəllim, həm siz ziyalı yazısı, alim kimi, fəlsəfə doktoru kimi, həm də xahiş eləyərdik. Bu bizim mədəniyyətimizin mərkəzi sayılan, beşiyi sayılan Şuşamız haqqında da Şuşa görüşləri ilə də bağlı bir neçə kəlmə söz deyərdiniz. Şuşa, cənab prezidentimiz İlham Əliyevin dediyi kimi Azərbaycanın gözüdür. Ona Heydər Əliyev də demişdi ki, o Azərbaycanın gözüdür, Azərbaycanın qəlbidir, Azərbaycan vuran ürəyidir Şuşa. Şuşasız Azərbaycan təsəvvür eləmək olmaz. Və təsadüfi deyil ki, Şuşa 44 günlük Qarabağ müharibəsində Şuşa götürüləndən sonra ordumuz tərəfindən kapitulyasiya aktı imzalandı. Şuşadan oynası yoxdur. Düşmənin birini ovuldu da bu. Şuşanın götürülməsi, Şuşanın işğaldan azad olunması
kapitulyasiya aktına Ağdamın, Kəlbəcərin, Laçının elə belə yəni boşaldı, bir güllə atılmadan boşaldılmasına gətirib çıxartdı. Bunun bu əhəmiyyəti bundadır. Şuşa mən xoşbəxt olamam ki, 7 dəfə Şuşada olmuşam. Sovet dövründə. Onda qəzetdə Sovet kəndi qəzetində işləyirdim və mən hər dəfə Şuşaya komandir oxuyum, məni göndərirdilər. Sevinə-sevinə. Ezamiyyədə mən də sevinə-sevinə gedirdim. Və Şuşadan çox yazılarım olub. Şuşanın tarix abidələrindən, Şuşanı mən indi neçə ildir, 30 ildir isə Şuşanı görmürük. Şuşadan əlimiz üzülmüşdür. Mən getmirdim. Amma indi sağlıq olsun, yollar açılsın filan, Şuşaya səfərlərimiz yəqin çox olar. Bu Şuşada poeziya günlərinin keçirilməsi, böyük şairimiz Vaqifin anılması ilə bağlı. Yəqin ki, o hadisələri, mənzərələri siz izlədiniz. Bir yazısı kimi sizə necə o, təsir etdi? O Şuşaya sahibli hissidir, Qara Bülbül Festivalının keçirilməsi. Yəni Şuşa Azərbaycandır, Şuşa Azərbaycanındır. Şuşaya sahibli hissinin təsdiqidir. Sonra Vaqif poeziya günlərinin keçirilməsinin cənab prezidentin rəhbərliyi ilə. Və o, onlar hamısı əslində Azərbaycan xalqının ürəyindən gələn, yəni qəlbindən çağlayan o hamısı tədbirlərdir. O tədbirlərlə biz Şuşanı bir daha özümüzləşdiririk. Şuşada oturmuşuq. O çox böyük önəm verdi və Şuşada tədbirlər keçirilir davamlı şəkildə mədəni, kütləvi tədbirlərin keçirilməsi əslində Şuşanın Azərbaycana bir daha qaytarılması deməkdir. Onu köklü şəkildə oturuşdurmaq deməkdir. Çox sağ olun. Çox canlı, maraqlı bir söhbətimiz alınır. Və siz ilk dəfə verilişə başlayanda Ulu Öndərin xatirəsini anaraq, işıqlı xatirəsini anaraq öz xatirələrinizi bölüşdünüz. Və mənim yadıma onda Böyük Heydər Əliyevin 20 yanvar hadisəsindən sonra cəsarətlə, hətta qorxmadan, ailə üzvləri ilə birlikdə Azərbaycanın daimi nümayəndəliyinə gəlib, Moskvanın özünü Moskvanın özündə ittiham eləməsi, əli yalın xalqa qabağına silahla çıxan o Sovet ordusuna qarşı olan ittihamları mənim yadıma düşdü. Və indi də yanvar aydı, 20 yanvara, tarixi o bədbəxt kədərli günə yaxınlaşırıq. O barədə biraz söz deyərdiniz, bir ziyalı kimi. 20 yanvar Azərbaycan xalqının tarixində çox ağrılı bir tarixdir. Həm də qəhrəmanlıq tarixidir. O dövrdə düzdür, provokasiya halları da oldu, nələr oldu, yəni o kütləni aldadanlar da oldu. Amma fakt budur ki, insanlar sinəsini topun, tankın qabağına verdi. Azərbaycan xalqı özünü sübut elədi. Qırğınlar, yəni o özünü sübut da heç də qırğınsız ötüşmür, qurbansız yəni olmur. Və Ulu Öndərimizin o dövrdə ailə üzvlərlə birlikdə Azərbaycan xüsusun Moskvadakı nümayəndəliyinə gəlməsi, orada təşkil olunmuş iclasda iştirak eləməsi əslində bizim müstəqillik dövrümüzün başlanğıcı orada qoyuldu. Bəli, gözəl söz. O əslində bütün dünyaya Azərbaycan xalqının müqavimət hissini, Azərbaycan xalqının o dəyanətini, ləyaqətini etiraf elədi və bəyan elədi. Və onu o vaxtı fiziki cəhətdən aradan da götürə bilərdilər orada. Yəni bu təhlükə var. Bir ola şeylər olubdur. Onlar heç bir gözünün altına almadı olan heç birini. Və böyük cəsarətlə, böyük ləyaqətlə, böyük kişiliklə, mərdliklə gəldi sözünü dedi. Bütün ondan sonra Azərbaycan xalqının dərdi səri dünyaya yayıldı. Bütün dünya mətbuatı yayıldı. Dünya mətbuatı. Yəni artıq onun sözü millətin, bütövlüdə millətin sözüdür. Və o millətin sözünü bütün dünyaya çatdırdı. Və ondan sonra başlandı Azərbaycan xalqının mübarizə tarixi də, müstəqillik tarixi də. Və özünü tanıma tarixi də, elə bil ki, özünü etiraf tarixi də ondan sonra başladı. Bu, Heydər Əliyevin böyük xidməti idi. Və Heydər Əliyev 20 yanvarı qiymətə mindirdi, əsl qiymətini verdi. Əsl milli qiymətini Heydər Əliyevin orada çıxışlarında biz tapdıq ona. Ondan sizin sözünüzü belə əsaslandırıram ki, mən həmin o gün
Heydər Əliyev elə hesab edək ki, müstəqil ölkənin rəhbəri kimi orada çıxış etdi. Söhbət çünki oradan müstəqillik qoxusu gəlirdi. Müstəqilliyin, cəsarətin qoxusu gəlirdi. Söhbət ondan gedir. Orada əsası qoyuldu. Orada yığılan o azərbaycanlıların da hamısına mən böyük minnətdarlıqla hamısına baş əyirəm. Onlar yığıldılar ora. Cəsarətlə. Üsyan elədilər ki, bizə Bakıda insanlara silah açıblar, dinc insanlara nələr eləyiblər, qan töküblər küçələrə. O gün Azərbaycan xalqının tarixində çox böyük bir gün kimi yaşayır. Tarixi yaddaşdır, çox böyük yaddaşdır və o yaddaşı biz həmişə etiraf etməliyik və o yaddan çıxmamalıdır və çıxmayacaq da. Çünki bu, xalqın tarixinə yazılmış bir qanlı gündür, bir qırğın günüdür, bir genosid günüdür. Yəni başqa cür buna ad vermək mümkün deyil. Əziz və hörmətli tamaşaçılar, əziz izləyicilər, İcazə verin sizin adınızdan qonağımıza, tanınmış ictimai, siyasi xadimə, publisistə, yazıçıya öz minnətdarlığımızı bildirək və ona çox sağ olun deyək. Əziz dostlar, yeni görüşlərə dək sağ olun, bugünkü verilişimiz başa çatır. Partiyaya hər kəs öz könlü ilə, öz vicdanı ilə, öz qəlbi ilə gəlməlidir. Bugün bir daha o vaxt bu milli maraqları hər şeydən üstün tutan 91-ləri qeyd etmək istəyirəm. Onların fəaliyyətini yüksək qiymətləndirirəm. Onları Azərbaycan xalqı unutmamalıdır.